Qadınlarda sidik qaçırtma problemi çox aktual problemlərdən biridir. Çünki rast gəlmə tezliyinə görə hər 10 nəfər qadından 7-sində həyatın hansısa bir yaş dönəmində sidik qaçırtma problemi üzə çıxır. Sidik qaçırtmanın bir neçə növü var ki, bu növlərdən asılı olaraq da müalicə yöntəmlərimiz fərqlidir. Bizim mərkəzdə yerləşən Tesla Chair kreslosunu sizə təqdim edirəm. Bu, maqnit stimulyasiya cihazıdır ki, iki applikatorlıdır və bütün protokollarda birinci seçim müalicə üsuludur. Məhz sidik qaçırtmanın müalicəsində. Nəyə görə konservativ müalicələrə üz tutmalıyıq, əziz xanımlar? Bildiyiniz kimi, bizim mərkəzdə həm konservativ, yəni non-invaziv, qeyri-cərrahi üsullarla və həmçində cərrahi üsullarla pasientlərin müalicəsi aparılır. Amma cərrahi üsulların özünə məxsus bir sıra komplikasiyonları, ağırlaşmaları olur ki, məhz buna görə də Avropa Uroloqlar Cəmiyyəti və digər cəmiyyətlərin protokollarında, guidelineslarında məhz birinci seçim müalicə konservativ müalicədir. Bizim mərkəzimiz sidik qaçırtmalı pasientlərin cərrahi və qeyri-cərrahi müalicəsinə üçün yaradılmış yeganə mərkəzdir ki, siz bu mərkəzdə bu problemin hər tərəfli müalicəsini tapa bilərsiniz. Tesla Chair kreslosu kimlər üçün lazımdır? Tesla Chair kreslosu bütün növ sidik qaçırtması olan xanımlar üçün əvəz edilməz müalicə üsuludur. Non-invaziv müalicə üsuludur. Yəni, ağrısız, narkozsuz, kəsiksiz, heç bir reabilitasiyon dövr tələbi etmədən, lunch time, gündəlik həyatınızı pozmayan və sidik qaçırtmanın bütün növlərini aradan qaldırmaq gücünə malik olan bir cihazdır ki, o məhz bizim mərkəzdə sizlərin xidmətindədir. Hansı tip sidik qaçırtmaları aradan qaldıra bilərik? Stress incontinence. Stress incontinence nədir? Asqıranda, öskürəndə, güləndə, əyiləndə, gücənəndə, cinsi əlaqə zamanı, ağır hallarda artıq pozisiyanızı, vəziyyətinizi dəyişəndə belə yaranan sidik qaçırtmadır. İkinci növ sidik qaçırtmamız urgenturiyadır. Bu nədir? Buna hiperaktiv sidik kisəsi deyirik. Pasientlərimiz bizə müraciət edəndə, su səsi eşidəndə, kranddan su şırıltısı eşidəndə, ayaq yolu görəndə, evdən uzaq yola çıxanda, soyuqda, stres, həyəcan zamanı təcili olaraq sidiyə getmək hissiyatı yaranır və sidiklərini saxlaya bilmirlər. Məhz bu urgenturiyadır ki, bunun da müalicəsində əvəz edilməz üsullardan biri məhz bizim mərkəzdə Tesla Chair kreslosudur ki, sizin xidmətinizdədir. Bəzi xanımlarda mix formada, qarışıq formada hər iki növ var. Yəni, həm asqıranda, öskürəndə, gücənəndə, güləndə, əyləndə sidik qaçırtması var və həmçinin də dediyimiz kimi soyuqda, əsəb stres keçirdəndə, su səsi eşidəndə, ayaq yolu görəndə təcili olaraq sidiyə getmək hissiyatı yaranır və sidiyini saxlaya bilmir. Əziz xanımlar, bəs bunun müalicəsini biz necə aparırıq? Bunun üçün birinci növbədə peşəkar həkimə müraciət etməlisiniz. Bu, hər şeyin başıdır. Nəyə görə düzgün diaqnostika qoyulmalıdır sizə? Bu bir. İkinci məsələ, əgər müalicəniz konservativ, bizim mərkəzdə olan qeyri-cərrahi üsullarla müalicəniz varsa, o müalicə proqramı sizə düzgün seçilməlidir. Bizim Tesla Chair aparatında müxtəlif proqramlar var ki, o proqramlar individual olaraq seçilir və xəstənin diaqnozundan, paralel xəstəliklərindən, somatik durumundan asılı olaraq seçilir, əziz xanımlar. Və bunu mütləq şəkildə peşəkar mütəxəssis tərəfindən təyinat verilməlidir ki, müalicəniz düz proqram seçilsin və seans sayınız da düz olsun. Bizim mərkəzdə olan Tesla Chair cihazının özəlliyi nədən ibarətdir? İki applikatorlu maqnit stimulyasiya koltuqudur. Bunun bir applikatoru bel applikatorudur ki, S2-S4 sakral sinirləri neuromodulyasiyasını edir ki, bu da sidik qaçırtmada və çanaq dibinin digər disfunksiyalarında vaginal genişlənmə, orqan sallanması, sidik qaçırtma, qaz qaçırtma, nəcis qaçırtma, cinsi disfunksiyalar, anorqazmiyada iştirak edən sinirlərin innervasiyasını artırır. Bu, bizim müalicənin ayrılmaz bir hissəsidir ki, məhz bunu Tesla Chair-ın bel applikatorundan
biz icra edirik. Bu digər cihazlarda əziz pasiyentlərimiz və bizi izləyən izləyicilər yoxdur. Ona görə də bunları səhv salmayın ki, biz başqa bir maqnit stimulyasiya cihazında oturmuşuq. Yəqin ki, eyni bir cihazdır. Xeyr, qəti surətdə burada çox böyük bir fərq var. İkinci məsələ nədir? İkinci bir applikator, o da oturacaq applikatorudur ki, bu isə yeganə cihazdır ki, bu applikatorla 36 min dəfə çanaq dibi əzələlərini biz bərkidirik. Digər cihazlardan fərqli olaraq. Bu güc digər aparatlarda yoxdur və bu isə Azərbaycanda yalnız və yalnız bizim mərkəzdə yerləşir, mövcuddur və şəxsən mənim rəhbərliyim altında bu proqramlar seçilir, individual olaraq düzgün seçilir və düzgün dozda, düzgün seans sayında tətbiq edilir ki, bu da təbii ki, üzgündürən nəticələrimizə gətirib çıxardır. Sağlam olun, sağlamlığınızın qədrini bilin. Qadın sağlamlığı məhz burada. Doktor İlahə Quliyeva, ginekoloji estetik, doğum sonrası rehabilitasiya mərkəzində başlayır.